Şəhid Məmişli Sahil Ağaverdi oğlu 21 avqust 1991-ci ildə Bilasvar rayonunun Çaylı kəndində anadan olub. Hərbi xidməti gizir rütbəsində en salih hərbi hissədə kəşfiyyat bölüyündə keçirib. 27 sentyabr 2020-ci il başlayandan vətən müharibəsində iştirak edib. Füzuli, Cəbrail, Qubadlı, Zəngilan uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşub. Şuşa uğrunda döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlib. Şəhid Sahil Məmişli 12 noyabr 2020-ci il tarixində doğulduğu Çaylı kəndində dəfn olunub. Evin tək oğlu olan Sahil bizlərə əmanət 3 yaşında Xəzər adlı oğlu, 1 yaşında isə Günəş adlı qız evladını yadigar qoydu. Şəhid Məmişli Sahil Ağaverdi oğlu göstərdiyi igidlik və rəşadətə görə vətən uğrunda və Şuşanın azad olunması uğrunda medalları ilə təltif edilib. Məkanın cənnət olsun igidim. Vətən sağ olsun.